Fikir verdim ki, çoxdan eBay Dropshipping ilə danışmırıq. Ona görə də bu video eBay Dropshipping haqqında olacaq. 2024-də bu iş modelinə başlamaq məntiqlidirmi? Hansı fərqliliklər var, bunlardan bəhs edəcəyik. Birinci danışaq görə 2024-cü ildə, yəni hal-hazırda olduğumuz ildə eBay Dropshipping-ə başlamaq məntiqlidir ya yox? Təbii ki, burada vəziyyət sizdən asılıdır. Yəni, əgər sizin bir sərmayəniz varsa, fərqli bilikləriniz varsa, eBay əvəzinə başqa iş modelinə başlaya bilərsiniz, amma sıfırdan və yenidən başlayanların məncə eBay-i yoxlaması məsləhətidir. Düzdür, gəlir məsələsinə qalanda əvvəlki qədər çoxlu gəlirlər yoxdur. Çünki bu iş modelinə çox adam başlayıb və artıq hər yer dropshipping ilə doludur ona görə. Bazarda qiymətdə bir rəqabət var və ona görə də çox gəlir qalmır heç kəsə. Amma bütün bunlara rəğmən yenə də heç bir şirkət olmadan bu iş modelinə başlamaq mümkündür. Üstəlik ən az sərmayə ilə, yəni 100-120 dollarla başlaya biləcəyiniz bir iş modelidir. İntizarəti yoxlaya biləcəyiniz, müştərilərlə əlaqə quracağınız, bəzi problemlər çıxacaq təbii ki, həmin problemləri həll edəcəyiniz və çox şey öyrənəcəyiniz iş modelidir. Ona görə də mənim fikrim bu yöndədir. Ki, əgər heç əvvəl bir e-ticarət təcrübəniz olmayıbsa, sərmayəniz də azdırsa, bu iş modelinə başlayın. Gedin bir eBay mağazası açın, Payoneer hesabı açın, məhsullar tapın və yükləyin, satış yerində də alıb göndərin. Düzdür, önünüzə problemlər çıxacaq, hesabınız suspend ola bilər, bəzi ödəmə sistemlərində problem yaşaya bilərsiniz və yaxud satış gəlməyə bilər. Çox araşdırmalı ola bilərsiniz, məhsulları araşdırmalı ola bilərsiniz, tədarüsünü tapmaq üçün də yenə çox araşdırmalı ola bilərsiniz, amma bu bəhs etdiyim şeylər irəlidə görəcəyiniz Shopify Dropshipping, Amazon Dropshipping və başqa bütün iş modellərinin ən sadə versiyasıdır. Yəni eBay-də qarşılaşacağınız bütün problemlər demək olar ki, digər problemlərin 10-20% qədərdir. Onun üçün də bunları dadmadan və bunları təcrübə eləmədən birbaşa gedib böyük işlər və böyük problemlərlə qarşılaşmaq mənasızdır. Beləcə mən hal-hazırda sıfırdan bir dropshipping-ə başlamaq istəsəydim, eBay ilə başlayardım. Çünki çox sadədir. Heç bir şirkət falan tələb eləmir. Hesablarımızı elə Azərbaycandan da açıb ödəmə ala bilirik. Üstəlik çox da qarışıqlıq yoxdur. Hər şey çox sadədir. Sadəcə satılan məhsul tapırıq. Həmin satılan məhsul tapandan sonra onun tədarükçüsünü tapırıq və oradan məhsul götürüb həmin platformaya yükləyirik və satış yerində də ödənişi birbaşa eləmiş oluruq. Beləcə əsas məsələ sizdə bitmiş olur. Yəni əgər təcrübəniz və sərmayəniz varsa eBay-dən vaz keçə bilərsiniz, amma sıfırdan, yəni ilk olaraq dropshipping-ə başlayırsınızsa, təbii ki, eBay seçmək biraz daha məntiqlidir. Bayaq dediyim kimi, hal-hazırda eBay dropshipping eləməklə 1-2-3 il əvvəl eBay dropshipping eləmək arasında biraz fərqlər var. Burada hansı fərqlər var? Məsələn, ilk növbədə elə məhsul araşdırmasından başlayaq. Çünki hal-hazırda bazara o qədər çox dropshipper daxil olub ki, hamı satılan məhsulları tapır və yükləməyə çalışır. Beləcə bizə satılan məhsullardan da əlavə o boşluqlar yaradan məhsullar tapmaq lazımdır. Məsəl üçün, elə məhsullar var ki, bu məhsulları çox insan bilmir, çünki bir çox dropshipperlər genel məhsullara baxırlar. Yəni çox niş məhsullar axtarmırlar, sadəcə alətlərə girirlər, manuel olaraq axtarırlar, çox satılan məhsul görən kimi onu tapıb yükləyirlər. Amma elə məhsullar var ki, həmin məhsullar çox satılmasa da, davamlı tələbat olan məhsullardır və həmin məhsullar niş məhsullardır. Məsələn, hər hansı bir hobi üçün tutaq ki, atıcılıq ola bilər, ovçuluq ola bilər və yaxud başqa üzgüçülük və s. kimi şeylər ola bilər. Hər hansı niş məhsullardır və bunları çox araşdırmırlar, yəni bunların üzərinə çox getmirlər. Və bu boşluqları tapmaq üçün də bizə alətlər lazımdır təbii ki, çünki manuel olaraq bunları axtarsaq çox vaxtımız gedəcək və burada da Zeek Analytics-dən istifadə edəmiyorlar. Zeek Analytics vasitəsilə daxil oluruq eBay-ə, orada çox satılan məhsulları, hansı məhsullar nə qədər satılıb, kim tərəfindən satılıb, onları baxırıq, girik mağazalara, mağazaları araşdırırıq, həmin mağazaların içərisində ən çox satılan məhsulları tapırıq və tam detallı şəkildə araşdırma edə bilirik və dediyim kimi belə boşluq olan məhsulları tapmaq üçün ideal bir vasitədir. Əgər siz də istifadə etmək istəyirsinizsə, 1 həftəlik 1 dollarlıq bir versiyası var. Onu alıb yoxlaya bilərsiniz. Açıqlamada linkini yerləşdirəcəm. Üçüncü məsələ güvənlik və suspend məsələləridir. Mənim bir mağazam və başqa ətrafımda gördüyüm bir çox insanın mağazası suspend olub və bunun səbəbləri müxtəlifdir. Yəni məhsul göndərəndə səhv edirik və yaxud sifarişi alanda, müştərinə yazışanda hər nədəsə səhv edirik və bu səhvi eBay tutub bağışlamır bizə. Ona görə də yeni başlayırsınızsa, yəni bu ildə hal-hazırda başlamaq istəyirsinizsə, buna çox diqqət eləməlisiniz. Yəni mağaza açanda sabit bir internetiniz olmalıdır. İnternetin çox fraud riski, yəni bunu da saytda da yoxlamaq mümkündür. Fraud ayarları çox yüksək olmamalıdır. Yəni bu tezlik çox yüksək olsa, eBay bunu bir təhlükə kimi qəbul edir. Üstəlik çox tez-tez fərqli hesablardan, fərqli cihazlardan buna girməməyə çalışın. Yəni açdıqdan sonra hesabınızı birbaşa biznes satıcı hesabına keçirməyin. Biraz istifadə edin hesabı, həmin hesabda watching edin ki, bunu əvvəlki videolarda göstərmişdim. Watching edin hesabınızı biraz açsın ki, hesab çox yeni görsənməsin. Ondan sonra satıcı hesabına keçin. Üstəlik bəzən məhsulları göndərəndə, yəni sifarişləri göndərəndə bir çox səhvlər edirik. Həmin sifarişləri göndərəndə eBay bizim hansı sifarişi hardan çıxardığımızı bilir və artıq birisi sifarişi fərqli-fərqli adreslərdən çıxaranda bu bizə problem yarada bilir. eBay düşünür ki, biz ya adresi fərqli göstəririk ya da ki, dropshipping edirik. Ona görə də bunu gizlətmək üçün TrackerBot, TrackerFast kimi alətlərdən istifadə etmək lazımdır, yeni başlasanız belə.
və həmin alətlər həm bizim məhsulların çıxdığı yeri göstərmir, onları gizli saxlamış olur. Həm də burada tracking kodlarını dəyişdirib eBay-in öz tracking koduna çevirir. Əvvəl çox fikir vermirdilər, biz başlayandan bir müddət sonra bu alətlərdən istifadə edirdik, amma artıq yeni başlasanız belə bu alətləri istifadə etmək mütləqdir. Daha sonra son olaraq fərqli bir məsələ var və bu da vergilər məsələsidir. Təxminən 2023-ün sonları, 24-ün əvvəlləri bu məsələ gündəmə çevrildi. eBay bütün hesablara mail göndərdi ki, artıq sizin satdığınız satışları 600 dollardan yuxarı keçirsə, siz müəyyən bir vergi ödəməlisiniz. Və bunları araşdırdıqdan sonra mən bir neçə video çəkmişəm bu haqda ki, eBay-də bu vergilər necə təsdiq olunur, necə bunu legal yolla həll etmək olar, bu haqda video çəkmişəm. Amma sonradan bəlli oldu ki, bu artıq bizə aid olan bir şey deyil. Bu sadəcə Amerika daxilində yaşayan və Amerikadan satış edən, yəni Amerika satıcılarına aid idi və bizə aid olmadığına görə bizdə burada narahat olmağa bir şey yoxdur. Sadəcə sizə də belə uyarılar gələ bilər, maillər gələ bilər. Ona görə də əvvəlcədən qeyd edirəm ki, yeni başlayırsınızsa bu vergi gəldi falan deyə düşünməyin. Narahat olmayın, oradakı sadəcə sizə göstərilən hər şeyi yerinə yetirin və başqa heç bir şeyə ehtiyac yoxdur. Hələlik demək istədiklərim bu qədər deyim. Deyirəm ki, faydalı oldu sizin üçün. Başqa videolarda görüşmək, bir dilə özünüzə yaxşı baxın.